Salam əziz dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma hoş geldiniz. Mən Seva. Bugün ingilis dilində biz sualları öyrənəcəyik. İngilis dilində sual cümlələrini öyrənəcəyik. Sual cümlələrini necə qururuq vs. Gəlin başlayaq. Öncə nə ilə? Deməli, biz bilirik ki, ingilis dilində sual cümləsində köməkçi feil subyektdən önə keçir. Bilirik ki, müsbət cümlədə əlbəttə ki, öncə subyekt olur, sonra köməkçi feil olur. Amma sual cümləsində köməkçi feil önə keçir. Məsələ, gəlin belə bir neçə cümlələr oxuyaq. Haradakı bizim köməkçi feillərimiz olacaqdır. Öncə müsbətdə oxuyaq, sonra həmən cümlənin sual formasını oxuyaq. I am late. I am late. Mən gecikmişəm deməkdir. Mən gecikirəm, mən gecikmişəm. I am late. Biz bilirik ki, am burada köməkçi feildir özü. Və bilirik ki, sualda bu önə keçəcəkdir. Olacaq, am I late? Mən gecikmişəm mi? Am I late? Gördüyünüz kimi, am köməkçi feil subyektdən önə keçdi. That seat is free. That seat is free. O oturacaq boşdur deməkdir. O kreslo boşdur. Burada is bilirik ki, köməkçi feildir. That seat. Seat burada subyektdir. Sualda bu is önə keçəcək olacaq. Is that seat free? Is that seat free? Yəni, o kreslo, o oturacaq boşdur mu deməkdir. She was angry. She was angry. O hirsli, qəzəbli idi deməkdir. Was bilirik ki, bu olmaq feilinin keçmiş zaman formasıdır və idi deməkdir. She was angry. Burada was bu köməkçi feildir. Sualda hər zaman önə keçir. Olur... Why was she angry? O niyə hirsli idi deməkdir bu. Why bilirik ki, niyə deməkdir? Bu sual sözüdür. Və biz bilirik ki, əgər sual cümləsini biz sual sözü ilə başlayırıqsa, əlbəttə ki, ilk öncə sual sözünü deyirik cümlənin başında. İlk öncə sual sözünü deyirik, sonra köməkçi feilimiz gəlir, sonra isə subyekt gəlir. Və gördüyünüz kimi burada olub, why was she angry? O niyə hirsli idi deməkdir bu. David has gone. David has gone. David gedib deməkdir bu. Bu bilir ki, present perfect zamanda hansını ki biz öyrənmişik daha öncə. Burada has köməkçi feildir əlbəttə ki. Has önə keçəcəkdir. Sualda subyektin önünə keçəcək. Olur, where has David gone? Where bilir ki, haraya, harada deməkdir. Sual sözüdür bu və sual cümləsində işlətdiyimiz zaman əlbəttə ki, cümlənin başında işlətmişik. Where, ona sonra has. Köməkçi feil gördüyünüz kimi subyektin önünə keçib olub. Where has David gone? Yəni, David haraya gedib? You have got a car. You have got a car. Sənin maşının var deməkdir. You have got. Sənin var. A car. Maşın deməkdir. Burada bilir ki, have köməkçidir. Əlbəttə ki, belə cümləni biz suala götürəndə have önə keçir. Olur. Have you got a car? Have you got a car? Sənin maşının var mı? Deməkdir. Gördüyünüz kimi have önə keçdi. They will be here soon. They will be here soon. They will be. Onlar olacaqlar deməkdir. Here, burada, soon tezliklə. Yəni, onlar tezliklə burada olacaqlar. Burada will, bilir ki, gələcək zamanın köməkçi feilidir və sualda bu önə keçir. Sual cümləsində. Məsələn, when will they be here? When nə vaxt, nə zaman deməkdir? Bu sual sözüdür. Gördüyünüz kimi cümləni biz bununla başladıq. When nə zaman? Will önə keçdi. They əvəzlikdir, subyektdir. Ondan önə keçdi. Be here, yəni nə zaman onlar burada olacaqlar? Paula can swim. Paula can swim. Can edə bilmək feilidir. Bacarmaq edə bilmək. Bilir ki, modal feildir bu. Paula can swim. Paula üzə bilir deməkdir. Sualda biz bilir ki, modal feilləri özləri köməkçi feil kimi də olurlar. Yəni, bu nə deməkdir? Bu demək ki, sualda özləri önə keçirlər. Olur, can Paula swim? Can Paula swim? Yəni, Paula üzə bilir mi? Bu bizim əlbəttə ki, cümlələrimiz idi. Harada ki, biz müsbət cümlədə də həmən köməkçi feilimizdən istifadə olunur. Belə cümlələri əlbəttə ki, suala götürmək asandır. Çünki biz bilirik, burada köməkçi feilimiz verilibdir subyektdən sonra. Sadəcə biz onu subyektdən önünə keçiririk sual cümləsində. Amma biz bilirik ki, var bəzi zamanlarımız. Məsələn, present simple, past simple zamanlar, indiki sadə və keçmiş sadə zamanlar. Bilirik ki, orada müsbət cümlədə biz köməkçi feildən istifadə etmirik. Present simple zamanın, yəni indiki asan zamanın köməkçi feilləri bu do, does köməkçi feilləridir. Əlbəttə ki, biz bunu daha öncə öyrənmişik.
öyrənməmişiksə, yadımızdan çıxıbsa da yadımıza salaq ki, present simple-in köməkçi feilləri do, does köməkçi feilləridir və biz bilirik ki, biz burada köməkçi feillərdən sadəcə sual və inkar cümləsində istifadə edirik. Present simple-də müsbət cümlədə biz köməkçi feildən istifadə etmirik. Past simple keçmiş asan zaman bunun köməkçi feili did köməkçi feilidir. Hansından ki, yenə biz sadəcə sual və inkar cümləsində istifadə edirik. Müsbət cümlədə biz köməkçi feildən istifadə etmirik. Present simple sualda bilirik ki, deməli nə dedik? Dedik present simple-in köməkçi feilləri do və does köməkçi feilləridir. Do köməkçi feilini biz işlədəcəyik. I, you, we, you, they. Yəni mən, sən, biz, siz, onlar bu əvəzliklərdə. Does köməkçi feilini isə üçüncü şəxsin təkində işləyəcək. Yəni he, she və it. Bu üç əvəzlikdə işləyəcək does köməkçi feilini və biz bilirik ki, present simple-ın sualında do və does köməkçi feillərindən istifadə etdiyimiz zaman ana feilin infinitive, yəni başlanğıc formasına istifadə edirik. Biz ana feilə heç bir şey artırılmır. Məsələ, do I work, mən işləyirəm mi deməkdir? Do I work, mən işləyirəm mi? Do you work, sən işləyirsən mi? Do we work, biz işləyirik mi? Ya da do you work, siz işləyirsiniz mi? Do they work, onlar işləyirlər mi? Üçüncü şəxsindəkində olur. Does he work, o işləyir mi? Kişi cinsidir. Does she work, o işləyir mi? Qadın cinsi. Does it work, o işləyir mi? Orta cinsdir. Past simple isə köməkçi feili did köməkçi feilidir. Did köməkçi feili bütün şəxs əvəzliklərində did olaraq işlədilir. Hamısında, yəni I, you, we, you, they, he, she, it hamısında did köməkçi feilini istifadə edirik və did köməkçi feili istifadə etdiyimiz zaman yenə ana feilin infinitiv, yəni başlanğıc formasına istifadə edirik. Məsələn, did I work, mən işlədim mi? Deməkdir, past simple bilir ki, keçmiş asan zamandır, bu keçmişdə olmuş, bitmiş hadisələri dediyimiz zaman istifadə edirik biz bu zamanlar. Did I work? Did you work? Sən işlədin mi? Did he work? O işlədi mi? Və s. Əvəzliklərin hamısında eyni formada işlədilir bu. İndi gəlin buna aid cümlələr oxuyaq. Məsələn, present simple və past simple-a aid cümlələr oxuyaq. Müsbət və suallarda. They work hard. They work hard, onlar çox işləyirlər deməkdir. Bu present simple-dır ümumiyyətlə. İndi sualda do they work hard? Do gördüyünüz kimi köməkçi önə keçdi, əvəzlikdən subyektdən önə keçdi. Do they work hard, onlar çox mu işləyirlər? You watch television. You watch television, sən televizor izləyirsən deməkdir. Watch baxmaq, izləmək feilidir. How often do you watch television? How often, nə sıxlıqda deməkdir. How often do you watch television? Yəni, televizora nə sıxlıqda baxırsan, televizor nə sıxlıqda izləyirsən. Gördüyünüz kimi, how often bu sual sözüdür, sual cümləsinin başında. Ondan sonra do köməkçi feilimiz you əvəzlikdən, yəni subyektdən önə keçirdi. Chris works hard. Chris works hard. Chris çox işləyir deməkdir. Üçüncü şəxsindəkində biz bildik ki, present simple-da müsbət cümlədə feilin sonuna s artırırdıq. Work işləmək feilidir, sonuna s artırmışıq, olub works. Sualda üçüncü şəxsindəkində biz does köməkçisindən istifadə edirik. Öndə olacaq does. Does Chris work hard? Does Chris work hard? Chris çox mu işləyir deməkdir? Gördüyünüz kimi does köməkçi feili gəldi deyə ana feilə heç bir şəkilçi artırılmayıb. She gets up early. Gets up. Burada get up durmaq deməkdir. Üçüncü şəxsindəki deyə sonuna s artırılıb olub. She gets up. Yəni o durur. Early erkən. O erkən durur. What time does she get up? What time saat neçədə deməkdir? Does, üçüncü şəxsindəkidir köməkçimiz gəlib önə keçib. Does she get up? Burada does köməkçimiz var deyə gördüyünüz kimi ana feilə heç bir şəkildə artırmayıbıq. What time does she get up? Saat neçədə durur o? They worked hard. They worked hard. Bu artıq past simple-dir. Keçmiş sadə zamandır. Onlar çox işlədilər deməkdir. Work qaydalı feildir və biz bildik ki, past simple-da qaydalı feilin sonuna ed artırırıq. Worked, yəni işlədilər. They worked hard. Sualda köməkçi feilimiz nədir past simple-ın? Bu did köməkçi feili də olacaq. Did they work hard? Did they work hard? Onlar çox mu işlədilər deməkdir? Gördüyünüz kimi did köməkçi feilimiz gəlib deyə ana feilə heç bir şəkilçi artırmamışıq. Ana feilin başlanğıc formasını istifadə etmişik. You had dinner. You had dinner. Sən axşam yeməyi yedin deməkdir. Have qaydasız feil. Have yadınızdadırsa had bilirik ki onun keçmiş zaman formasıdır. Past simple formasıdır. What did you have for dinner?
What ne deməkdir? Sual sözüdür. Did köməkçi feilimiz gəldi və biz had-in infinitivini işlədəcəyik. Bu da have olduğu üçün have işlətmişik. What did you have for dinner? Yəni axşam yeməyində nə yedin deməkdir. She got up early. O erken durdu deməkdir. Got up, get up-ın keçmiş zaman formasıdır. Qaydasız feildir. What time? Did gəldi köməkçi feil. She get up. Gördük ki, did gəldi deyə. Got up işlətmədi artıq. Infinitive işlətdik. Get up işlətdik. What time did she get up? O saat neçədə durdu deməkdir. What time saat neçədə deməkdir. Bəli dostlar, bugünlük bu qədər. Deməli, bugün biz ingilis dilində sual cümlələrini öyrəndik. Sual cümlələrini necə yaradırıq? Deməli, biz öyrəndik ki, sual cümləsini yaratmaq üçün bizə köməkçi feil lazımdır. Bəzi cümlələrin sual formasını yaratmaq asandır. Çünki zaten müsbət cümlədə də köməkçi feildən istifadə olunur. Məsələn, bu to be feilinin hallanmasıdır. To be olmaq feili bunun indiki zaman hallanmasıdır, keçmiş zaman hallanmasıdır, gələcək zaman hallanmasıdır. Hər zaman bu özü köməkçi feil olur. Yəni sualda özü önə keçir. Present və past simple zamanlarda isə müsbət cümlədə biz köməkçi feildən istifadə etmirik, amma mütləq sual cümləsində biz gərək köməkçi feilimizi yadımıza salaq və istifadə edək köməkçi feillərimizdən. Present simple-in köməkçi feilləri bu do və does köməkçi feilləridir. Past simple-in köməkçi feili isə did köməkçi deyildi. Ümid edirəm ki, bugünkü video hər biriniz üçün faydalı olar. Hər birinizə uğurlar arzu edirəm. Gələn videolarda görüşəndək sağ olun, salamat qalın. Bye!